Qiyabi təhsil alanların işə qəbulu ilə bağlı heç bir problem yoxdur. Qiyabi təhsili başa vuranlar əyani təhsilli şəxslərlə birlikdə sərbəst şəkildə işə qəbul olunmaq üçün sənəd veriblər, elektron ərizələrlə müraciət ediblər. Təhsil Nazirliyinin Strateji Təhlil, Planlaşdırma və Kadrların İdarə Olunması Şöbəsinin müdürü Fərzalı Qədirov deyir ki, qiyabi təhsilli şəxslər də imtahanlarda və müsabiqənin digər mərhələlərində iştirak edəcəklər. Qiyabi təhsil alanlarla bağlı, qiyabi təhsili başa vuranlarla bağlı heç bir məhdudiyyət qoymamışıq işə qəbulda. Onlar sərbəst, yəni təhsil alanlarla birlikdə sənəd veriblər, elektron ərizələrlə müraciət ediblər və onlar bizim imtahanlarda və müsabiqənin digər mərhələlərində iştirak edəcəklər. Ümumiyyətlə, qiyabi təhsil almış şəxslərin gələcəkdə işə qəbul edilməməsi məsələsi bugün müzakirə olunmur. Və Təhsil Nazirliyi də bu məsələni müzakirə etmir və əlbəttə bu gələcəyin işidir. Ümumi milli strategiya daxilində, çərçivəsində mənə elə gəlir, bu məsələlərə baxılacaq. Saxta təhsil sənədləri ilə işləyən müəllimlərin aşkar olunması istiqamətində Təhsil Nazirliyi mütəmadi olaraq tədbirlər həyata keçirir. Ötən il olduğu kimi bu ildə təhsil sahəsində çalışmaq istəyənlərin sənədləri ciddi yoxlanılacaq. Hər zaman Təhsil Nazirliyinə müraciət əsasında, işə qəbul prosesində biz bütün təhsil sənədlərini yoxlayırıq, onların doğruluğunu, həqiqiliyini və aşkar etdikdə ki, bu saxtadır və digər müvafiq tədbirlər görülür. İndi qarşıda bizi daha ciddi bir mərhələ gözləyir ki, biz işə qəbul olunacaq 3000-ədək müəllimin də təhsil sənədini yoxlamaq qərarına gəlmişik. Və həmin yoxlamanın nəticələrinə uyğun olaraq biz sizə məlumat verə bilərik ki, nə qədər təhsil sənədi uyğun deyildir. Müəllimlərin işə müsabiqədən kənar qəbuluna gəlincə, yalnız iş stajı 10 ildən artıq olan şəxslər bu güzəşdən yararlana bilər. Bilirsiniz ki, qaydalarda nəzərdə tutulub ki, əgər müəllim 10 ildən çox işləyibsə məktəbdə və yaxud da işləməkdə davam edirsə, onun yer dəyişməsi barədə müvafiq təlimatı sənədləri vardır, o da yerini dəyişə bilər başqa məktəbə və yaxud da 10 il işləyib, ancaq sonradan hər hansı bir səbəbdən işdən çıxıbdır və hazırda işləmir. Biz onlara da şans veririk ki, əlbəttə, onlar bu müsabiqə vasitəsi ilə də işə qəbul edilə bilərlər. Ancaq müsabiqədə iştirak etməsələr də, müvafiq vakansiya yarandıqda, onlar Təhsil Nazirliyinə müraciət edirlər. Təhsil Nazirliyi onların sənədlərini araşdırır, onlarla çox ciddi müsahibə keçirir. Və uyğun vakant yer olarsa, əlbəttə onları həmin vakant yerlərə göndərə bilir. Qeyd edək ki, Azərbaycanda müəllimlərin işə qəbulu üzrə ümumi təhsil və ilk peşə ixtisas təhsili müəssisələrindəki 3286 vakant yerə 18782 nəfər ərizə verib. Bu il ərizəçilər arasında ibtidai sinif, Azərbaycan dili və ədəbiyyat, ingilis dili və riyaziyyat ixtisaslarını seçənlərin sayı daha çox olub. İşə qəbul üzrə qeydiyyatdan keçmiş ərizələrin təsdiqlənməsi prosesinin 16-20 iyulda həyata keçirilməsi nəzərdə tutulub. 21-23 iyulda imtahan qrupları formalaşdırılacaq. Hər bir müsabiqə iştirakçısının şəxsi səhifəsinə test imtahanının vaxtı və yeri barədə məlumat göndəriləcək. Test imtahanları Azərbaycan Dövlət İqtisad Universitetinin əsas korpusunda keçiriləcək. Tural Vəlimətov, Elvin Həcəliyev, Yurt Xəbər.